qalmışam. Abin efendim çəkin dolanmadın. Gələk vurasan biri bırını sındırasan. Olan bırındı şuxluq dər kolye dər ki deyəsən məsələn. Bir olmasa o birisiyle nəfəs çəkəcək. Deyirəm kızım ne olar hərdən bir şama yığışaq birimizin elimizə. Döyürəm olaq. Acan çox da qəşə söz deyirsiniz. Bu gecə Səttargildə. Bəs səlam. Bilirsiniz neyini ya? Mən deyirəm bu gecə hamılıqdan çıxaq işə bir vaxt qeydat evə. Onda hər zat dəysin bir-birinə, hə? Necədir? Bilirsən bu müddətdə mənim başıma nə oyunlar gətiribdi? Buna görə neçə milyon borca düşmüşəm? Təhləmin hamısı bərgəşib. Çıxmışam ona, buna ağız açıram ki mənə pul versin. Bacı, gedib, qoy getsin. Bununla mənim suum bir ərxə getməz. Mənim nəzərimə, sən görə büyük niyəsən? Qalasan dədən evində, Səttar gedib, ayrı bir arvadan sonra. Vəssəlam, naməşud, tamam. Sən heç bilirsən nə mənə deyirsən? Maman, mən ləc eləmirəm. Siz əsən mənim dalımcan gəlməmişsiniz ki. Siz istəyirdiniz, ağacan razı tüşsün, da o da razı tüşdü da, nə mənə istəyirsiniz da? Ha, bunlar harda qaldılar? Düzü alacağım, bilmirəm. Amma şahid elə gəlməyələr. Niyə? Elə bir sən sözlərə mi oxuşsan? De görüm. Alacağım, yadızda deyərdim, həmməş adam cəm eləməsə yaxcı deyil. Bəzi vaxtda gəh adam təfriq eləyəm. Hə, nə var? Elə bir sən düz deymişsən. Əvvəl gün biri gəlmədi. Sonra ikisi. İndi də heç biri. Biz gərək bir iş yoruq. Bu nəxşəmizi, o zat ki, mən səndən istəmişdim, sən ona amad eləş. Çəşməcəm. Doğrudan tayınmaz niyə yoxdur? Cəb oturub sizin o tazda ağlayır. Deyir, mən ağanın gözlərinə baxanmaram. Sağ ol. Sağ ol ki, nə tayınmazın qeyrətinə. Sağ ol. Siz niyə bekar oturmuşsunuz? Siz başlayın yemağa da. Bismillah.
Ay Allah, özün bilirsən ki, mənim niyyətim xeyir idi. Mən fəqət istədim bu civətçiləri bir yerə yığam. Onları bu dağınıqdan qutaram. Ərəsi bir quşət, əsir, veylan, sərgərdan. Amma indi görürəm ki, iş çətinləşir. Özüm mənə köməkdir elə. Mən nə deyirəm? Nə deyir o? Tam vadır. Dinləm, nə deyirəm? Nə deyirəm, qatlar abisi. Sən eyniyəcək, nə mənə deyəcək ona bilsin? Mən də sənə tayım, mən nə bilim axı? Nə bilsin dadaşım axı? Bəlkəm nə bilsin? Baş tapıram ki axı. Baba, denə niyə elə eləyirsən üz gözü axı? Xan bacı deyir ki, nə deyirsən, niyə üz gözü elə eləyirsən? Durub dolanır. Baba, denə evidir, dolanır da. Axı, indi gələcək eşiyə. Aşayət dolanır, gedə oturur, o başqa bir. Demə olmaz ki axı. Çox hisslidir bu. Eyvay, əhbəra, indi biləcək. Dənə sən ağlam yoxdur, hisslidir. Deməli hisslidir, deyə pislidir. Pisslidir? Hə, pislidir, kimi pislidir. Əhbəra, hisslidir bu. Ya qəməri bəli, haşım, o hisslidir. Dayan, dayan, gün, dayan. Deyə üzüm görüm, üzüm görüm. Baba, dənə sən qarışdırmısan, Sərdar. İlə bir gəlib bu tərəfə. İndi dünya vuracaq, bibin, əhbəra. Ahbar. Ağdas. Gəlin eşiyə. Bu uşaq oyunu anam elədi. Tez olun. Bu cür istirdiniz böyüklük eləyəsiz? Atam, mən hamımızın kiçiyisəm. Böyümüz xan bacıdır. Və mən niyə? Vah, xan bacı üçdə həqəl ya, bir rivayəti 108 saniyə məndən böyüksə. Valla adam utanır desin. Amma mən bilmirəm, niyə bu cür vəxtlərdə mən böyük oluram acı. A, sizin oğlunuzun ürzəsi yoxdur xanım saxlayan, məni niyə atsız qabağa cavab verəm? Va, əhbəra. Da bəsdir da. Ey kaş o taymazın qeyrətindən bir zərrə sizin vücudunuz dolaydı. Donda qüssəmiz yoxdur ki. O heyvan beçərə uşaq, hər vaxt Səttarla Leylanın boş yerini görəndə ürəyində qan dolur. Siz otmuşsunuz amma burada böyük çiçik davası edirsiniz. Ki cəvanın zindəcanlığı heç olur. Zindəcanlığı dağılır. Siz bir yol otumusuz, böyük çiçik davası edirsiniz. Düşünün, bax, düşünün biraz.
Hay büyük ağa hanımlar. Adan, bağışlayın ha. Amma indi bir cür olub da, heç cəsin zində canlığında dəxalət eləmək olmur. Adan, o da var, nümunası mən. Mən dünən nə qədər Leyliyə dedim, getməsin, qalsın, getdi də. Da neynəmək olar, axı, Adan? Qızım, məhəbbət ki, ürəkdən uçdu, davuşdu. Yoxsa bu sözlərin əslən yeri yoxdur. Həvəzin ki, oturası onları nəsiyyət eləyəsiz. Deyəsiz, görəsiz, dəbdəri nədir, sözləri nədir? Düşmüsür bir-birinizin canına. Bu evdə heç kəsin haqqı yoxdur ayrılıqdan danışsın. Biz gəlmişik bahəm olaq, gəlməmişik ayrı-ayrı yaşayaq. Bunu da siz biləsiz, nə cür sabit eləyəsiz. Yolun tapın. Bu da biz istəyirik. Baba, sar gelirlə da. Nənəsi ki, sar gelirlə kızı götürürlə bağlı. Biz deyin, niyə? Bəs, bəs. Kim için öpeldi öğrendi gördüm. Serdar, sana ne oldu? Hasan'ım, Hasan'ım sözlerim tersiydi. Baba, benim gelinim küsüp gelip oğlumla sana niye tersir koydu? Ben ondan işim yoktu ki. Buna fikirleşirim ki. Ey o zaman ki Məqsudun nənəsin boşuydu, o acan başımın üstündə olsaydı. Daydı mənim bəs olsa bu dərdi ki. Çağa getmirəm, getmirəm. Qələt eləyirsən, getmirsən. Baba, hə, bana məmur eləyirdi. Gələn burada sənə həllə köhtəb tutam, yollayam onu. Ağa. Mən istəmirəm, bax, o naqis əhv qızından üzbəcə soram, bu. Hə, bağın sözündən çıxırsan, hə? Qorxmursan, düzdə oraya bura çatmır. Bəli sabahlarına dəftərə gəlsən, dəyəri bu soracaq, ha? Baba, dayan, ruhum gecəl, dayan. Mən hə, bağın işim yoxdur ki, sən də öz canından maya qoyma. Get dinən gəlmədi, get dinən getmədi. Baba, mən həbin gərə gözlərinə aşıq, dəyərəm ki, axı. O gərək məndən razı ola, məndən gələ gedək o dünya. Məndən dolanıb qarqa beçara, avaraçılıqdan qutulaq. Da o sizin özmüşsünüzdür. Baba, indi biz bir-birimizə bağlıyıq, bax. Düzdümə nə rəbdi yoxdur, bəli sən hər nə qədər bu tayfadan uzaq gətsən, ey belə dağla qalacaqsan, bədbəxt, yanam, axam, oranım, qızından xəbərin yoxdur səni. Yandı sizin müşkülünüz budur ki, mənim əmoğlumdan, əmqızımdan xəbərim yoxdur. Sən bizim müşkülümüzün nə işin var? Öz müşkülümü həll elə. Mənim tufaqın onları görməyəndə müşkülüm həll edir. Ulan, böyük dədən narahatdır. İndi eyni halda idi, gördün müləsin, birər bir qoldu oturmuşda ağlırdı. Eyni halı? Mən əziz dostum, get köməklik elə dağım. Get niyaranlıqdan çağat biləsin, get qüstədən çağat. Allah, nə dəqiqə ahva, günah eləmişik bu səfəh lənəm bizi salmışan. Başıma dola. Olmaz. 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 Qız, huşu yıq başqa, bu nə vəzdi, hey deyirəm, dinməyim, dinməyim, mənim hirsimi çıxadır. Zibili qatır göyə. Əmmə can, bu iş olmaz. Sən huşu yıq başı var, sən burada ol. Olar, hər zad olar, sən bir göyə, bir üç dənə göyə aradanmısan. Olar, olmaz. Əmmə can, vallah yorulduq. Olmur da, səhərdən bəyaxdan göy aradırıq, bax, hamısın. Baxın, göy aradırıq, olmur da, bir nəticə yetişmirik. Tərdə aradısan. Qızım, sən bir aramışı hifz elə, verə çanlı mənim balam, inşallah bir yol tapacaq. Heç elə bir bunlar iş görməyib, deyəcəm. İki bacı, bunlar nə göyü da, axı, düz arasındır. Ay, fəxrinən qızlarıdır da. Heç elə bir bunlar iş görməyiblər. Həm qızı bu çiynibazlıqla nə mənə çıxatsın özündən? Uşağına evə toğlayırsan axı, hə? Yəni,
istedim diyeyim ki... Baba, Leyla neye göğden ötü küsüp geye bakı dedesi gile. Ha? Bu türlü yani siz diyorsunuz ki indi göğle arısak gidip gelecek değil. Ha? Ay Serdar ağa. İndi ki orada beçara eyleşmişsiniz. Siz buyurun görək niyə təşrif apla? Niyə təşrif apla? Bəllidir. Adamı təfahum. Kanunu xanivadənin soyuqluğu. Bir dəqiqə ya. Ulaq xanivadilə heç vaxt soyuq olmazdı. Hər vaxt gedirmiyorum, dört dağ buxarı. Axı köyləsində yazır. Hə, nə mənə? Adamı dər ki, mütəqabil. Yaşayışda sünnəti meyyarlardan uzaqlaşmaq və modern və qarışıq meyyarlara lap girişmək, sonra bir-birlərin anlamamaq, bir-birlə söhbət edəmək, onun bunun yaşayışına pül söhbət demək, sonra bir-birin yaşayışına həsrət çəkmək, çox zəddir. İlan maşallah, yine de süsü deyim da, ben niye ben... Bu tür bakırsınız bana. Ay döktür, indi bir zahmet buyurunca olarak biz neyini yak Leyla Hanım taşıp çatısın evine? Düzün isteseniz ben kitabın orasını azını okumuştum da ondan sonrası yuxum geldi, kitap koydum kenara. Pes indi ki özür oldu, bir yol tapınca dadaşma biraz çömək elə. Biraz da əlin işləsin, əncin işliyin can. Çaş. Sen de köyle aylar, çeynəmə. Mama, faydası yoxdur. Mən bilirəm, bir yol tap bir yerdi yox. Belə ki, görəm elə bu madiləyə görə ənşitən durub gəlsin, həll eləsin. Ənşitən. Verə kimi? Ənşitən! Ənşitənin işidir. Ənşitən. Aferin. Ənşitən? Ənşitən. Hansı Ənşitən? Albert Ənşitən yox ki. Hə? Papacan, Ebu Ali Zeynal Ebişten, Ebişten yok yani, Enişten. Ebu Ali Zeynal Enişten. Du balamsa zat, Teyman, Ferhat, Esta, zat, Serdar, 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 du bak, Merdin Esedadi, du balamsa tez gel. Ben gelin. Ali. Selam, neyliyim? Aleyküm selam. İsteyim gelin içeriye. Ne işin var? Kardeş, medreseye gelen işin hemen ne olabilir? Medreseye gelen ya gelen ders okumağa, ya uşağın dersi soğuşmağa. Düzün aktarsan bizim tayfanın bir müşkili vardı ki, bizim büyük dedenin nabiga nabiresi ki burada ders okuyur, onun eliyle həll olar. Yoksa o tayfa aradan gider. Bildiğin? Olab ki, gəldim ha. Bir səlgəli de cömlədiysən. Ya ki senden xahiş edirəm, gedib bizi bu nabiqə sağlar civəti çağırasan gəlsin eşiyə. Yoxsa mən özüm gedim əlindən yapışım, çəkim gətirim eşiyə biləsin. Yeş şürək. Əzizim, ged bizim o nabiqəyə denə ki, bizim böyükdədə səhər evdən çıxanda hamını təhdid elədi. Denə heç kəsindən də şoxluğu yoxdur, ha? Valla düzünü axtarsaq, heç mən də bilmədim əvvəldə bu qız birdəmirə nəyə durub gəlib oturub burada. Deyim, bək qonaq gəlib. Soruşdum da qızım, bək Səttar hanı? Deyib, baş şuluqdur. Düz deyib, Səttarın başı bətər şuluqdur. Amma tartan partan yerə. Necə? Özüm bətər borca salıb. Leylan işidir. Ya özü və əşşəsdə olubdur. Nə fərqi var? Mən gəlməmişəm bura ki, müqəssir axtaram. Mən gəlmişəm əl-ələ verək, qoymayaq bu iki cavanın zindəcanlığı da alsın. Çox Allahdan nə istər? İki dana görən göz. Ulan da biri ayrı, biri düz. Mənim əlimdən nə köməklik gələr? Səttarın borcun, məndən nəvələrin bir cürlüğuna həll elər. Biləxərə onun dükkanının çərxi gərə fırlana.
Əlləriniz ağrımaz. Mən də xidmətsizliyəm. İndi lazım deyirsiniz, pul üçün əlik eləyəsiniz. Sizinlə Hacı xanım, əlilə verin, Leyliyə düşündürün ki, biraz ləc eləməsin. Biz də səttar yumuşadarıq ki, inşallah bu kin kudurət aradan geçsin. Nə bilim? Hacı, bu cavanların elə çətin ixtilafları yoxdur. Bunların fəqət baxışları ayindiyə fərq elədi ki, ona da zaman istər. Zaman keçdikcə o da həll olar. Mən də əlimdən hər nə gəlsə asır gəlmir. Əlbəttə pis də olmayıb bir 5-10-20 gün bir-birlərlə uzaqda yaşayıblar. İndi bir-birlərin qədrini daha artıq bilərlər. Mən bilirəm indi onlar nə cür darıxırlar. Bəl. Bu arada qalar sizin əmməl. Ki gərək bu işdən istifadə. Çox da göz. Fəqət mən sizdən icazə istəyirəm ki, Leylə gəlmi görəm. Ona bir neçə kəlmə sözüm var. Bab, bu nə sözdür? Sağızı mı inin? Xahiş edirəm. Fəqət mən qalmışam siz o məbləqdə çəki, niyə Leylanın mobilinə xatır yazmışsınız? Mənə sən xəbərim yoxdur, o mobil alacaq. Mənə deydi, səddarın dəsti çəki qutulub, əli boşlad. Mən də özüm bilirsən, var yoxum balalama qurban. Cəsarət də, məni bağışlayasız. Amma indi Leyla təhcə sizin qızınız deyil ki, hər nə mənə istəsə onu yox deyə bilməyəsiz. O indi Səttarın xanımısıdır. O şayət Səttar eləyə bilməyə, sizə tay onu razı eləyə. Oğlum, tamaş eləmə ki, dədə. Bunları ye, məğzin işə düşdün. Bir istatı vur görək, neynəməli yox. Dədəmdir, balamdir. Əbu Əli Zeynalımdır mənim. Axı, babacan, riyazi formuludur mən həll eləyəm. Bala, feylən bu mozu sənin təmami formul hayı riyazindən. Sənin o əntiqirli alidir, nə mənəd, onların hamısından vacibdir. Tez ol cavabımı ver, tez ol, tez ol, gözləyirəm, tez ol. Əmməcan, mənim dərsim var, klasım var. Bu ədala bahis olur, ha, adam hissiyəsin. Pis işdi, uşaq daha o. Bax, bey, o məğzin üstün tapdalamazla, bə ne qanmısan? Bu uşaq deyil. Mən mütməyinəm, sizin bu nabiqəz, o müşülün yolun tapıb deyil, özü demir, düşər ayaqlarına. Valla, maman özü deyib ki, mən böhlənişində dəxalət eləməyəm. Oğlum, başvurdular, maman düz deyib. Bəl o zaman ki, böyüklər öz işlərini qalmayalı, dədə bizim bir qalmışıq. Biz indi hamılıqsan, sənin köməliyə ehtiyacımızdır. Dədəmdir, balamdır. Pəs qəbul etsiniz ki, qalıbsız da. Bəli, belə südün bunu eşidəsən. Nə var? Nəyə belə bəlaxısız mənə? Yalvarızadır elə əvvəldən yalvarıydınız da biləsinə. Oğul bala, başıva dolanım sənimcə bunu iş. Kaça bir yol deyəsən bizə, neyiniyək Leyla zəmin qardaş deyəsin, gəlsin. Haraca edirsən, cəbunu iş bax. Afa! Əgər mən sütümü həlal elərdim sənə, o quru sütləri ha, o şiiri xoşuna almışam, əgər həlal elərdim, getdim. Məlumdur burada nə xəbər var? Hamısı bu sağların təqsirdir, va acan. Ağzın aşmır, danışsın. İstəmir xanıvadəmiz məhəbbətdə olsun. Ateş, mən hər zadət deyərəm. Amma fəqət o ab meyvə aparım, ba. Niyə sağlar, oğlum? Ab meyvə ki, sənsindir, uşaqlara yaxcıdır, vitamindir. Azam, sağların ab meyvədən pis xatirəsi vardı, ona görə. On ab meyvəsi ondan nə pis xatirəsi var? O balədə beyni bir işə salısan, ya hamıya deyim, nə olubdur? Əslən, mən təhdid eləmina, mən təhdid eləsəz, beynim işləməz. Yaxçı da, bəsdir. Əs özüm biləsə. Gəlin görüm, nə xəbərdir? Fəxri. Sən buyur, Ərdəs xanım. Buyur, buyur. Düşdə, salma. Baba, mən neyiniyim?
gelmeydin de. Maya ben istemişim, maman cil dedi. İndi çolar diple, gel oturasan bakasan. Hadi gelme alasın. Selam, hoş geldiniz. Sağ olun. Ne menemeyiniz var canım? Mamla, ben bir nefes konağım gelip zahdı. İcazı verin gelsin de sorar zeyim. Dadaş, ben ab meyveyi çay çede müntezir olabilirik da. Çok acelem var. Eğer icazı buyursanız, ben bir livan alma suyu getirin bana diye. Bəh, bəh, Allah zormasın. Getirin mənim yaxam kutum. Tamam, ver. Güzel dünya. Sen kalmışsın, bu konusu karnımla bulahar etsin. Hala bu bir şey daha çıdı dadaş. Fikirliyem göresem bulam, portakal suları da böyle işmeli diyor. Aslında mı tam mı ha? Ne mi ne istiyorsan tar gelsin sipariş ver. Dadaş, deyirəm biz havaq bir dəfə də bu ahana işe çıxacaq. Nezən nəmən ədi daha da portakal suyu bırak bədənə. Nəinkin deyəcəm çıxmamış oğul. Qoy Leyli xam gəlsin, onda deyəcəm gəlsin. Deyirəm mənim deyilə işim bugün çoxdur ha. Ceddiq evə cəhə oturam hamıya tərifliyəm sizə. Başlayın ha. Bütün müqəddəmə sizin bir mətləb məni çox əziyyət edir. Onu soruşam biləzdən. Buyur. Sizin mənim şoğlumdan xoşu gəliyir. Xeyr, itfaqa nə işqalı vardı. İndi mobilin bazarı çox da yaxcıdır. Əlbəttə, mən öz moridimdə də ərz eləyim xidmətizə ki... Tuvalet dadaş, qarnım. Başlayın, bir morid var. Şərməndə. Üzr istəyirəm, bir ləhsə. Bəli. Çox-çox üzr istəyirəm. Servisiniz haradadır? Şərməndə olacağım servisdən. Təmirdədir. İndi nə inəməliyik? İki çarrah üstə bir dənə servis vardı, umumidə amma. İki çarrah üstə? Başlayın, o da bilmirəm. Qaziyə, mən əvvəldən cəhəlləyəcəkdim, üzr istəyirəm. Görürüm, mənə bilməsəm. Başlayın, bir daha da abmiyvə lütfə eləyim mən. Çox eşitməli xatirə edin, zalib edin. Salar, hazırsən tadaşlığının macera başıva gələr? Yox. Niyə? Am, çarran başındakı dəs şubali idi. Pis ittifak düşdü. Niyə? Da niyəsini siz məndən qəşər bilirsiniz də, acan. Haşmat ona, neydim bana? Salar, onda uşaqdır. İndi böyümüsən, mütməyindən o cərgəndə başıva gəlməz. Yox, acın, əslən də sözünü danışmayın. Hər havaq yadıma düşür ha, Səttar nə qədə evəcəm mənə peysər saldı o cəryanda. Xoq, tühlən biz durur. Eyvam, baba. Yanında abi, neçə gün boynu ağrırdı şu an. Səttar da yaxşı iş görməyib, əfəş. Yaxşı iş görməyib, mən təzəkkür verirəm ona. Da bir hoş nədən görməz. Sağlar, da ayrı bir zət yadıma düşmür. Sağlar, dadaş. Bu sancı da sən öz dostlarla küfründen oynayasın. Allah kolanki de var, görsən.
Pas istiyorsunuz, asli sözler danışasız. Yok, dadaş. Ben senden etir deyirəm. Bak göne hoş etir öd uşaqlara. Dur balam. Dadaş, ne mən edən utanısan? Sən cərəh ahirə söz saxlamayasən. Cəh sözləvə vəl deyəsən. Mən də cəh çədəm uşaqlığımın da olsun, əlbəttə. Qurban olun bu cür dil bülən dadaşa. Bir kədə orada özü vəxtimət eləcəm. Aferin bana. Məzərət istəyirəm ha. Sizin bu sağlar biraz elə dildən kəm gətirmir. Üzü istəyirəm. Ağa, hər nə model çips, kofərçiz var, hər əsindən bir daha verim. Görürəm, əgər razı olsanız, mərasimi cəşnimizi elə qalarda tutaq. İtfaqən çox da yaxşıdır. Ben onun evdə də olsa, mənim xanım adamın o cür dəfə müşürləyir. Sağlar! Dadaş! Aslan o fiç eləmiyin, aman bir dəfə də bu xətəri eləyəm. Bilsiz neçə Newton bərmək et, mən boğazıma fişar varid oldu. Az qardı boğulam. Taymaz. Taymaz? Taymaz? Bəli. Taymaz. Taymaz? Taymaz. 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 Cəriyən bundan qabağa. O zaman sinemalar şöyləni gətirib. Mən istədim gedəm. Əhbər. Taymaz. Əhbərə, Taymaz bu. Taymaz. Ama o da Taymaz. Götür. Hemen ha. Kovrulmuş yer elma. Buyur. Sen kızım. Adam, ben rejim diye. Kızım, o ki seni söğür, o ki böyüktü, vakti biz de sana tarif edir. Sen gereği onun elini getirmeyesin. Buyur. Nereye çöker kızım? Adam, özün niye be yemedin? Ben koğurur yer alma, yemmere. Ben affaz yer almanı koyup, kebabı yer almanı koyup, gelin koğurur yer alma yiyeyim. Həmənə də axı zərərdir. Adan, elə bizi təhmisiz bura bizə qorulmuş yer alma yedi dəsiz. Hətta əqəl elə bizə dal ediz, mən də yiyə biləydim. Gözlərim üstə. Bir zaman var idi, adını qoymuşdular Doğranı namzədi. Gələrdik bu parka, elə həman qorulu yer almadan yiyərdik acı. Bəli, hətta əqəl onda bir isti baxış var idi cənabızda. İndicə soyuqluqlara dözək. Kim deyərdim məndən sən bir gün küsülü olaq?
Biz gerek öyle bir iş görmüyorduk. İşimiz burada satıydı. Ben ki sana bir iş görmemişim. Ben hemşe sana demiştim de, işlerin hamısını hesap kitabından gör. Ama sen o kadar büyüğün sabah eledin, ahirde mecbur oldum özüm sırmalanım. Ama sen de kabul ele. İndi ben imtihan elemek zamanı değerdi. Daha indi bir iş de olup. Baba, bu ne bana adı tipsi de. Bu çımağımı özümünkü de. Çünkü ben özüm almışam. Evvel kadımdı sana. Sen koymuşsan bura. Mamışım da. Kerim Adan işi. Aha. Adan istirdi bu işiyle bizim hoş günlerimizi yadımıza salı. Adan. İmadım ya. Az ye. Az ye. Az ye. Ay bana canım boğuldu bu. Boğuldu. Teket yesin. Yavaş, yavaş. Ağa niye vuracak? Ha dirildi. Ne meledi o iyisin abi? Azan deyirler ki sen falan eleyebilirsen işi koyasan yerine. Ben? Ben niye? Hanuvade'de bir nefer güzeli olsa ha o da sensen Azan deyir. Mənə rəbt yoxdur. Bənəyə xoşluqlarda deniz yada düşmürdü. Acan, siz nəmlə mənə demişdiniz, mən yetirdim. Qəbul eləmirlər. Siz görmüşük, aşıq aram olar, danışmaz. Sən amma hey hisslənirsən, deyirsən aşıqam, aşıqam. Rəbt yoxdur. Adamın işləri rəyələr. Biri acar bunlardan yiyər. Biri sərvət dalıcılar, pul dalıcılar. Biri aşıq olar, biri qocalar. Biri arva dalar öler. Saxla gön mənə. Üç dana dedi. Niyə dört dana sahaysan orada? Çərxara pasın. Get da. İnsafdır mən piyada gedəm. Bax sən çax çürmək başarmasan ki elə şaxı. Ha başarıram. Ben elə əl qol çalacaq bu gecəkdir. Yox baba o qədim idi. 80 il bundan qabaq. Lap nəhayət minərdin ata əl qol çalardın o gedərdi. Bunun fənni var, putu var. Bununla getmə olmazsa. Ağa ötür. Daymaz. Çərxanı. Elçiliğe çaktı lazım değil. Ehberem oğlunun çarkı. Ehberem oğlu mühim değil. Ben de elçiliğe çak lazım. Tebriz deme canan elere can yine candır. Düzlükte mehbette şerafette nişandır. Geç bir de gayet Tebriz'e baksan tanımazsan. Çatmaz başa bir ömrü de söz Tebriz'e yazsan. Fəxrdə ruh səndə doğulduq qoca Təbriz Dünyada olubsan həməşə baş uca Təbriz Təbriz, qoca Təbriz, nə gözəlsən qoca Təbriz Səndə doğulan insan olur baş uca Təbriz Təbriz, qoca Təbriz, nə gözəlsən, qoca Təbriz Səndə doğulan insan olur baş uca Təbriz Təbriz, qoca Təbriz, Təbriz, qoca Təbriz Təbriz, qoca Təbriz, Təbriz, qoca Təbriz Thank you.
tek yolunda kurulup ülkemizin yolları pazarında helal çöre kazanan insanları düz danışan düz çalışan şerefli oğlanları kahramanlar toprağıdır yaraldan esnavları biz fahreder uksende doğduk koca Tebriz dünya başuca Tebriz, Tebriz, koca Tebriz. Ne güzel sen, koca Tebriz. Sende doğulan insan olur başuca Tebriz. Tebriz, koca Tebriz. Ne güzel sen, koca Tebriz. Sende doğulan insan olur başuca Tebriz. Tebriz, koca Tebriz. Tebriz, koca Tebriz. Tebriz, koca Tebriz. Tebriz, koca Tebriz. Ne güzelse, koca Tebriz.